Azərbaycanlı gənclərin dini radikalizmin və ekstremist təşkilatların təsiri altına düşməməsi üçün 3 istiqamətdə mübarizə tədbirləri həyata keçirilir. Dini qurumlarla İş Üzrə Dövlət Komitəsinin sədri Mübariz Qurbanlı belə deyib və bildirib ki, cəza tədbirlərinin sərtləşdirilməsinə ehtiyac var. IŞİD deyilən qrupun dinə və İslam'a heç bir adiyyatı yoxdur. Onlar yalnız geosiyasi maraqları yerinə yetirirlər. Dini qurumlarla İş Üzrə Dövlət Komitəsinin sədri Mübariz Qurbanlı belə dedi. Bildirdi ki, gəncləri bu yoldan çəkindirmək üçün marifləndirmə işlərini gücləndirmək lazımdır. Çünki onları din adı ilə aldadaraq bu yola sürükləyirlər. Dini radikalizmin bariz nümunələrindən birini biz bugün IŞİD deyilən qruplaşma və onu törətdiyi əməllərdə görməkdəyik. Aslında IŞİD deyilən qruplaşmanın dinə, İslam'a heç bir dəxli yoxdur. Bu qruplaşma bu və ya digər geopolitik maraqları yerinə yetirir və bu və ya digər sifarişləri yerinə yetirir. Ona görə də İslam'ın bütövlükdə bütün mərkəzlərində tanınmış İslam mücahidləri tərəfindən, alimləri tərəfindən, müştehitləri tərəfindən bu cür qruplaşmalar pislənilir. Çünki bu cür qruplaşmalar əslində İslamı terrora bağlamaq istəyənlərin əlində bir dəstəvuz rolunu oynayır. Mübariz Qurbanlı deyir ki, Azərbaycanda dini radikalizmin qarşısına alınması üçün 3 istiqamətdə, hüquqi, ideoloji və iqtisadi müstəvidə mübarizə tədbirləri həyata keçirilir. Bununla yanaşı, bəzi gənclərin Türkiyə ərazisindən istifadə edərək ekstremist qruplara qoşulmasının qarşısına alınması üçün bir sıra tədbirlər həyata keçirilir. Bizdə bu cür məlumatlar var, biz qabaqlayıcı tədbirlər görürük və hüquqi baxımdan da bunların qarşısını almaq üçün tədbirlər görülür. Çox təəssüf ki, bizdə bəzi adamlar vardır ki, onlar din pərdəsi altında öz məqsədlərinə çatmaq istəyir. Ümumiyyətlə, din siyasətdən uzaq olmalıdır. Dinin siyasətə müdaxiləsi nəticədə qarşı durmaya və müharibəyə gətirib çıxarır. Biz bunu artıq Ərəb ölkələrində görməkdəyik. Din mənəvi aləmə bağlıdır və bunu da biz təşviq və təbliğ eləməliyik. Mübariz Qurbanlı deyir ki, komitə Türkiyədə təhsil alan azərbaycanlı gənclərin PKK terror təşkilatına qoşulmaması üçün də bir sıra tədbirlər görür. Bu, Türkiyədəki Azərbaycan səfirliyinin vasitəsilə həyata keçirilir. Teymur Mərdənoğlu, Rüfət Əliyev, Lider TV.